İspetrovda hamı maşınına su vurdular. O rənginə bax. O belə çıxır. O bir sama belə çıxır. Sosial şəbəkələrdə Əhmədlidə İst Petrol yanacaq doldurma məntəqəsində satılan avtomobil yanacağının keyfiyyəti ilə bağlı görüntülər yayılıb. Sürücülər bildirir ki, yanacağa benzinlə birlikdə su da qatılıb. Bu səbəbdən bir neçə avtomobil yolda qalıb. Sözgedən görüntülərlə bağlı Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidməti münasibət bildirib. Qeyd olunub ki, İst Petrol MMC məsələni nəzarətə götürüb, araşdırma aparılıb və sözgedən texniki problemin yanacaq çəninə su sızması nəticəsində baş verdiyi müəyyən edilib. Yaranmış texniki problem səbəbindən Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyəti sürücülərə dəymiş bütün maddi məsuliyyəti öz üzərinə götürüb və problemlərin qısa müddətdə aradan qaldırılacağı bildirilib.